Azərbaycanın 3 erməni diversantını azad etməsi, ötən gün Ermənistan Silahlı Qüvvələrinə məxsus xüsusi texnika və artilleriya vasitələrinin Xankəndindən çıxarılmasına cavabdır. Caim.az xəbər verir ki, bu fikirləri konkret nöqtəz açıqlamasında politolog Məhəmməd Əsədullahzadə səsləndirib. O bildirib ki, Qarabağda Ermənistan Silahlı Qüvvələrinə məxsus texnikalar qalmaqdadır və onların Azərbaycan ərazisində mövcudluğu Paşinyan hakimiyyətinin birbaşa 10 noyabr razılaşmasını pozması deməkdir. Ermənistan tərəfi hərbi texnikanı çıxarır. Qarabağdakı Rusiya sülhməramlı qüvvələrinin məsuliyyət zonasındakı silahlı erməni birləşmələrinə gəldikdə isə Azərbaycan tərəfi onların ilin axırına kimi ləğv edilməsinə çalışacaq. Azərbaycan konkret şərtlərlə hərəkət edir. Diversantların qaytarılması erməni tərəfin şərtlərinə əməl etməsi ilə həyata keçirilib. Digərlərinin qaytarılması isə zamanla həll olunacaq. İlk növbədə bu Nikol Paşinyan hakimiyyətində qalmasına zəmin yaratmalıdır. Çünki Paşinyan hakimiyyətə qalacaqsa, Qarabağla bağlı proseslərdən geri çəkiləcək. Politoloq əlavə edib ki, Azərbaycan hazırda iki məsələnin üzərində dayanıb. Sərsəng su anbarına və Xocalıya nəzarəti bərpa etmək. İki strateji nöqtə nəzarətimizə keçdikdən sonra erməni separatçıları ərazini tərk edəcək.